Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 11 fevral 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. E, Proqnozlardan öncə bildirim ki, 11 fevral xüsusi gündür, çünki bu gün gecə saatlarında öküz ili başlayacaq. Nə, nəhayət ki, dünyamızı narahatlığa düşər edən, hər bir kəsin stressini artıran, mənəvi ağrılarını artıran, e, ümidini azaldan Çovili bu gecə Bakı vaxtı ilə saat 23:05-də, yəni 12-yə 5 dəqiqə istəmiş, artıq e, belə deyək ki, dünyamızı 12 illik tərk edəcək və öküz ili, ağ öküz ili qədəm qoyacaq planetimizə, qalaktikamıza, kainatımıza. Bu da qoyub düşərlə olsun, hər halda düşərlə olacaq, e, əhəmiyyətli olacaq. Adətən ilin əvvəlindən biz dedik ki, e, 12-si başlayır. Ümumiyyətlə 12-si nəzərdə tutulmuşdu. Çünki daha çox ölkələrdə gecə saat artıq 12-nin keçmiş olur, ayın 12-sinə düşmüş olur. Həm də artıq gecə o qədər də sayılmır. O baxımdan biz 12-si deyirdik, çünki cəmi 45 dəqiqə, 55 dəqiqə ayın 11-inə düşür. O baxımdan biz belə demişdik, amma əslində qat dəqiq vaxt təzə ay doğan məqamlara düşür. Təzə ay da 23.05-də doğacaq və qoy uğur gətirsin addımları mübarək olsun. Bu münasibətlə sizin üçün bir xüsusi veriliş var. Onu saxlamışdım. Çoxdan saxlamışdım. Belə yanvar ayının əvvəllərindən çəkilmiş verilişdir. Bu gün onu, yəni ayın 11-i. Bu bir gün öncədən paylaşılır, yəni özünüzü çaşdırmayasınız. Ayın 11-ində günorta saatlarında öküz illi gəlir, yaxdı, gəldi belə bir başlıqla paylaşacağam. Yəni baxarsınız orada öküz ilini əslində əsl o təhlil etdiyimiz məqamların şahid olacaqsınız. Qoy hamıya düşərlı olsun. Uğur gətirsin, çıxıntımız, üzüntümüz çovuldan çıxıb keçsin yerin altına. Qoy öküz öz bərəkətini hər bir fərdə, vicdanlı olan, ləyaqətlə çalışan, zəhmət çəkən insanların hamısına qoy o öküz ili öz bəhrəsini versin inşallah amma gündəlik proqnozların da öz yeri var, onu izləyənlər, maraqlananlar da var. Başqa şeylənm maraqlanmasa da yalnız elə gündəlik bürcə baxıb onu gözləyənlər var. Bir günlük ümidini, e, belə deyim, tənzimləmək istəyənlər var. Qoy olsun, hər cür insan olur dünyada, hər cür baxışda olan insan olur. Başlayaq proqnozlardan. Qoç bürcü. Ailə üzvlərinizlə ümumi dil tapmağa çalışın kobudluq etməkdə kiminsə xətrinə dəyməyin. Bu gün bir neçə yeniliyin də şahid olacaqsınız. Hətta biraz da ə, aktiv olsasınız, qazanc da mümkündür. Buğa bürcün. Günün birinci yarısını daha çox istirahətə həsr edin. Səhhətinizə qayğı göstərin. Səhhət deyəndə bəzən elə bilər ki, dərhal xəstələnməkdir. Sadəcə biraz gümrah olmaq, özünü soyuqdan qorumaq, yaxı da yeməklərdə qorumaq deməkdir. Səhhət deyən kimi insan elə bilər ki, dərhal xəstələnir. Yəni sağlamlığınızı qoruyun mənasındadır. Ə, hər hansı sövdələşmə günərzində o qədər uğura yaxın deyil. Ə, gün ortadan sonra isə iş planınıza doğru addımlar atmağa dəyər. Yəni günün birinci yarısı biraz passiv, gün ortadan sonra aktiv ola bilərsiniz. Əkizlər bürcü. Planetlərin pozitiv düzülüşü bürcünüzün sahəsində müsbət çağrılar yaradacaq. Bu isə sizi çoxlarınından şanslı edəcək. Fiziki cəhətdən özünüzü yormamaq şərti ilə çox sahədə uğurlarınız olacaq. Xərçəng bürcü. Əgər gün ərzində məkrli insanların təsirinə düşməsəniz, göy qubbəsi ovqatınızı yüksəldəcək. Çalışın pis adamlardan uzaq olun. Hər halda özünüz intuisiyanız, həssaslığınız möhkəmdir. Pis və ya yaxşı adamları tanıyırsınız. Şübhəli görünən hər şeydən imtina edin. Sevgi münasibətlərində isə dəyanətli olun. Şir bürcü. Günün ümumi mənzərəsi qənaət bəxş olacaq. Sizə mövcud problemlərinizin həlli üçün yaxşı ideyalar veriləcək. Amma gərək maliyyə məsələlərində riskli və qəərəzli addımlardan da uzaq durasınız. Qız bürcü. Qeyri-adi nəsə gözlənilmir. Heç istəsəniz də bu mümkün olmayacaq. E, odur ki, əsas vaxtınızı müzakirələrə, həm kəsirlərin aradan qalxmasına həsr edin. Daxil orqanlarınızı qoruyun. Yəni qeyri-adi yenilik gözləmək olmaz. Ələ aldolan mövqeləri qorusaq yetər. Tərəzi bürcü. Hazırda sizi sıxıntıya məruz qoyan maddi problemləriniz bu gündən tədricən öz həllinə yaxınlaşacaq. Artıq çoxlu dilinin bitməsi bu bu baxımdan sizə stimul verəcək yəqin ki. Bu isə ov qaçınıza müsbət təsir göstərəcək. Odur ki, bəri başdan bədbinləşmədən hərəkətə keçməyiniz yaxşıdır. Əqrəb bürcü. Ümumi vəziyyətlərinə görə düşəli təqvim olsa da, mümkün qədər passiv olmamalısınız. İşgüzar sövdələşmələrə başlamaq, yeni layihələri reallaşdırmaq istiqamətində cəhdliy edin. Nə qədər aktiv olsuz, bir o qədər mənfətli çıxarsız günnə. Oğlan bürcü. Əsas enerjinizi fəaliyyət istiqamətinə yönəldin subyektiv maneələrə əhəmiyyətsiz yanaşın. Saat 14:00-16:00 arası, yəni 2-dən 4-ə qədər olan müddət ərzində aldığınız işgüzar təkliflərə ciddi baxın. Yəni sıradan bir şey olmayacaq. Uzaq yola çıxmaq bəzi məsələlər görə o qədər də e, münasib deyil. Oğlaq bürcü. İqlimin dəyişkənliyi sizdə ümumi süslük yaratmaqdadır, lakin həkimə düşəcəyiniz gözlənilir. Hətta müraciət edəcəyiniz ondan gedir söhbət. Ulduzlar imkan daxilində istirahətə yer ayırmağınızı, enerjinizi artırmağınızı məsləhət görür. Su tökən bürcü. Sizin üçün çətin olsa da qeyri-iş, güzar münasibətləri arxa plana keçirməli, yalnız fəaliyyətə köklənməlisiniz gün ərzində. Kariyerə yüksəlişi üçün də bu təqvimin əhəmiyyəti böyükdür. Yəni hansısa bir start nöqtəsi olarsa mütləq istinad etməyiniz vacibdir. Balıqlar bürcü Passif düşüncə tərzindən uzaqlaşın. Onsuz da ətrafdakıları özünüz kimi etməyə gücünüz yetməyəcək. Yaxşı olar ki, orta xətt tapıb həyata davam edəsiniz. Bu gün bəxtinizdə pul da ola bilər. Yəni başqalarına enerji vermək, yersiz yerə enerji vermək, dəyişməyəcəksə boşuna enerji itirməyiniz özünüzə ziyandır. Çünki özünüzün indiki dörəmdə enerjiniz o qədər çox deyil ki, hələ başqalarına da paylaşasınız. Ona görə özünüzə xəstəliyin, gözünüzə sərf eləyin ki, istədiyiniz, o nəzərdə tutduğunuz hədəflərə çatə biləsiniz. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.